Avroviziya 2023 mahnı müsabiqəsinin qalibi müəyyənləşib. Liverpoolda keçirilən yarışmada İsveçi təmsil edən müğənni Lorin Tatu mahnısı ilə qalib olub. O tamaşaçılar və münsiflər heyəti tərəfindən ümumilikdə 583 xal toplayıb. Qeyd edək ki, Lorin 2012-ci ildə Bakıda keçirilən Avroviziya 2012-də Eyporia mahnısı ilə qalib olmuşdu. Azərbaycan Avroviziya 2023 mahnı müsabiqəsinin finalında səs vermədə iştirak edib. Ölkəmiz ən yüksək 12 xalı İsrailə verib. Azərbaycanın digər ölkələrə verdiği xallar isə bu cür olub. İsveç 10 xal, Albaniya 8 xal, İspanya 7 xal, İtaliya 6 xal, Avstraliya 5 xal, İsveçrə 4 xal, Finlandiya 3 xal, Ukrayna 2 xal, Estoniya 1 xal. Mahnı müsabiqəsində Azərbaycandan olan səsvermeni İctimai Televiziya və Radio Yayımları Şirkətinin aparıcısı Nərmin Salmanova təqdim edib.